Bəzi hallarda şirkət avtomobili ilə qəza törədən sürücülər hüquqlarını bilmədiklərindən ciddi problemlərlə üzləşirlər. Bunlardan biri də qəza zamanı dəymiş zərəri kimin ödəməsidir? Belə ki, mülki məcəllənin bir maddəsinə əsasən məsuliyyəti sürücü, digər maddəsinə əsasən isə şirkət daşıyır. Yaranmış anlaşılmazlıqla əlaqədar, qeyri-müəyyənliklə əlaqədar Konstitusiya Məhkəməsi plenum qərarı çıxarmışdır. Konstitusiya Məhkəməsinin plenum qərarına əsasən əmək müqaviləsi və mülki müqavilə üzrə işləyən işçilərin təqsiri üzündən dəymiş zərərə görə məsuliyyəti işə götürən daşıyır. Lakin bu o demək deyil ki, zərər çəkmiş tərəf, yəni üçüncü şəxslər nəqliyyat vasitəsinin idarə etməsi nəticəsində ona vurulmuş zərəri işçidən tələb edə bilməz. Nəqliyyat eksperti Ərşad Hüseynov bildirir ki, bu cür hallarla rastlaşmamaq üçün şirkətlər əlavə təhlükəsizlik tədbirləri görməlidir. Avtomobili saz vəziyyətdə saxlamaq, eləcə də sürücünün əmək şəraitinə nəzarət etmək şirkətin öhdəliyidir. Burada da məntiq ondan ibarətdir ki, əgər hansısa bir şirkətin, hansısa bir təşkilatın avtomobili varsa, həmin avtomobilin saz vəziyyətdə olmasını təmin eləmək təşkilatın öhdəliyidir. Həmin avtomobildən istifadə prosesinə, o cümlədən sürücünün bu avtomobildən istifadə prosesinə nəzarət eləmək təşkilatın vəzifəsidir. Həmin vəzifələri icra etməyəndə baş vermiş nəticələrə görə təşkilat məsuliyyət daşımalıdır. Lakin əvvəldən şirkətlə sürücü arasında mülki məsuliyyətlə bağlı müqavilə imzalanarsa, əmək müqaviləsinə əlavə kimi yalnız bu zaman şirkət sürücüyə qarşı reqres iddia qaldıra bilər. Tərlan Mahmudova, Cavid Şərifov, Tele Səhər.